Böyük Vətən müharibəsində faşizm üzərində qələbənin 70 illik yubileyi ərəfəsində Müdafiə Nazirliyi tərəfindən silsilə tədbirlər davam etdirilir. Növbəti belə tədbir Ağcabədi rayonunda təşkil edilib. Xalq və Ordu Birdir devizi altında bədii təşviqat marafonu rayon sakinlərinin marağına səbəb olub. Böyük Vətən müharibəsinin iştirakçıları mərkəzi meydana xüsusi hərbi maşınlarla daxil olublar. Tədbirdə əskərlərimiz xidməti silahları nümayiş etdiriblər. Mərasimdə Azərbaycanın Böyük Vətən müharibəsində qazanılan qələbədə olan payından söz açıblar. Azərbaycanın müasir ordu quruculuğundakı nailiyyətləri diqqətə çatdırıblar. Bildirilib ki, bu cür tədbirlər xalq və ordunun birliyinin nəticəsidir. Və bugün bir daha keçirilən tədbir ordu ilə xalqın monolit birliyinin nümayişinə, ordu ilə xalqın birliyinin təntənəsinə çevrildi və bu tədbir bir daha göstərdi ki, həm xalq, həm də ordu Qarabağ uğrunda Ali Başkomandanın hər bir əmrinə hər an hazırdır.